Bəli, bilirsiniz ki, Azərbaycan tərəfi Ermənistanı və məni beynəlxalq məhkəməyə verib və burada sual ortaya çıxır ki, siz mənə meymun dediyiniz bəs deyil, hələ bir məni məhkəməyə də verirsiniz. Avropa məhkəməsindən məndən izahat tələb elədilər, dedilər izahat ver. Bu ver sözü gələndə canıma vəlvələ düşürdü. Çünki biz keçən dəfə Laçını, Şuşanı verəndən sonra bu kim qardaşın yoxdur bizim xaricdəki əxrimiz. O status yazmışdı ki, qardaş, sən məndən yaxşı verirmisən. Ona görə bu ver sözü gələndə canıma qaşınma düşür. Orada dedim ki, yox, izahat verə bilmərəm. İstədim yenə Azərbaycanı təyinatı üzrə şərləməyə, şərim biri bir qəpik. İnanın, məhkəməni sədrinə nə təri yalan danışdımsa, mənə qayt ki, sizin tarixiniz gedir, laf dinozavrlardan o tərəfə düşür ki. Mən də dedim ki, cənab sədr elə ona görə dinozavrlara oxşuyuruq. Bizim dedim yalanlarımız dinozavrlardan o tərəfdən də o tərəfə gedib düşür. Yəni belə bir millətik.